Milli Məclisin bugün keçirilən iclasında millət vəkili, xalq şairi Sabir Rüstəmxanlı ötən həftə rüsumların iki dəfə artırılması barədə səsləndirdiyi irada komitə sədri Tahir Mirkişlinin verdiyi cavaba etiraz etdi. Kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, Sabir Rüstəmxanlı qanundan bir neçə stat gətirib və bunlara əsasən rüsumların iki dəfə artdığının sübut olunduğunu bildirib. Daha sonra isə Mirkişlinin etiraz etməsini əsaslandırmasını xahiş edib. Spiker Sahibə Qafarovanın təklifi ilə Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin sədri Tahir Mirkişli deyib ki, Rüstəmxanlı ötən dəfə 2-3 dəfə artımdan danışıb. 2 dəfə artımla 3 dəfə artım arasında böyük fərq var. Mənim izahatım doğru informasiyanın deputat həmkarım tərəfindən cəmiyyətə verilməməsi ilə bağlı olub. Bu cür çıxış olarsa, mən araşdırıb Sabir müəllimlə ayrıca görüşərəm və izahını verərəm deyə Mirkişli qeyd edib. Zəruri olaraq bildirək ki, ötən iclasda Sabir Rüstəmxanlının 2-3 dəfə artım sözünə etiraz edən Tahir Mirkişli ümumiyyətlə artımların 2 dəfə olduğunu inkar edərək demişdi. Stat. Bəzi rüsumlarda 20, 30, 40, 50% artımlar var. Təbii ki, istənilən artım insanların cibinə təsir edir. Biz bunu qəbul edirik, ancaq pensiya və maaşlar da artırılır. Dəbbə pulunun çox olması ilə bağlı bizə müraciətlər daxil olur. Bununla bağlı araşdırmalarımız olacaq. Statın sonu. Keçən dəfə bu məsələ ilə bağlı mən çıxış eləmişdim və rüsumların, cərimələrin artmasının və əsaslandırılmasına ehtiyac olduğunu qeyd eləmişdim. Çünki bu cəmaatda ciddi narahatçılıq yaradır. Bizim hörmətli komitə sədri, mən deyəndə ki, bəzi rüsumlar 2 dəfə artırılır. Komitə sədri burada etiraz elədi ki, heç bir yerdə 2 dəfə artım yoxdur. Mən hesab edirəm ki, hər bir millət vəkili öz dediyi sözə məsuliyyət daşıyır və əgər o sözü mən demişəmsə, mən onu havadan deməmişəm. Və Tahir bəy də əgər mənə etiraz edirsə, gərək onu əsaslandırırsın. Mən indi həmin qanun layihəsindən bir neçə cümləni sizə oxuyuram, bir neçə abzas, daha doğrusu qeydi. Deməli, 12-ci bir maddədə 5 rəqəmi 10 rəqəmi ilə. 14-3 maddədə 25 rəqəmi 50 rəqəmi ilə. Bunlar adi, deməli, orta məktəb hesabı ilə, bilmirəm, bəlkə indi hesab dəyişilib, amma hesabı ilə bu 50%, deməli 100%-dir. 10-20 olursa bu 100%-dir. 20%, burada 50% də var, 70% də, 80%, mən onları demədim. 2 dəfə artıb, hörmətli komitə sədri hansı hesabla mənə deyir ki, burada 2 dəfə artım yoxdur. Təşəkkür edirəm. Sağ olun, Sabir müəllim. Komitə sədrinin təbii ki, aldatmaq fikri yoxdur. Komitə sədrinin də sizə öz məlumatını da verər düşünürəm. Tahir müəllim, buyurun. İstəyirsiniz indi, istəyirsiniz. Burada səslənib deyə elə burada verin, xahiş edirəm. Əslində, hörmətli Sabir müəllim 2-3 dəfə artım demişdi. Stenoqrama da baxa bilərsiniz, orada dəqiq yazılıb. Stenoqrama baxa bilərsiniz, orada yazılıb hər şey. İkinci bir tərəfdən mənim izahatım sadəcə doğru informasiyanı deputat həmkarım tərəfindən cəmiyyətə verilməməsinə bağlı olub. Ona görə xahiş edirəm ki, indən sonra məlumat verəndə 2-3 dəfə arasında çox böyük fərq var. Bu cür çıxış eləsəniz, başqa əlavə məlumat olarsa, mən araşdırıb Sabir bəylə ayrıca görüşərəm və izahatı verirəm.